Yeniyetməlik devrində əslində bu uşaqlara hər bir kəs təsir edə bilər. Baxmayaraq ki, özlərini güclü göstərirlər, baxmayaraq ki, müəyyən bir belə deyim, insanlar və müəyyən bir yeniyetmələr var ki, onlara müdaxilə, yəni fikrə müdaxilə etmək çox çətindir. Hətta bunlara belə kənardan deyilən hər hansısa bir söz qıcıq verdiyi üçün onun diqqət mərkəzində olur və diqqət mərkəzində olduğu üçün o iş üzrə araşdırma aparır və işləyir. Əgər o onun diqqət mərkəzindədirsə və onun üzərində işləyirsə, demək artıq biz təsir etmiş olmuşuq o yeniyetməyə. Faktorlar budur. Əgər ilkin olaraq götürsək ailəni, ailədə müəyyən bir problemlər. Uşaqda əgər valideyn qarşısında hər hansısa bir tələbin və ya məcburiyyətin bəzən olur ki, elə bir təlim-tərbiyə olur ki, ailədə uşaq özünü daim valideynlərə məcbur hesab edir. Nə isə etməkdə və ya uğur qazanmaqda bunu özü üçün yox, bunu valideyn üçün etməsini məcbur bilir. Və bu zaman ailədə olan hər hansısa problemlər, istər bununla bağlı olsun, istər ailə üzvlərlə bağlı olsun, özünü məcbur hesab edir ki, ona yardım etsin və ya öz istəklərini, öz fikirlərini belə deyim, deməməklə artıq müəyyən bir söz söhbəti sakitləşdirmək belə deyim, təşəbbüsünə addım atırlar. Hansı ki, gələcəkdə bu artıq bunlarda travma yaradır. Yəni, travma, nə kimi travma? Gələcəkdə öz sözünü deyə bilməməsi, gələcəkdə fikrini sağlam ifadə edə bilməməsi, müəyyən qorxular, komplekslər, auto-aqresiya, yəni özünə yönəlmiş aqresiya və gələcəkdə qarşısına çıxmış ən kiçik problemi belə böyüdüb, onun qarşısına aciz qalmasına gətirib çıxaracaq. Digər yeniyetmələr isə artıq, belə deyim, kəskin reaksiya bildirərək, aqresiv yanaşaraq və daim azadlıq verildiyində hər bir şey azadlıq. Bilirsiniz, müəyyən bir sərhədlər olmalıdır. Sərhəd dedikdə kəskin diktələr yox. Sadəcə olar-olmazlar uşaq qarşısında belə deyim, müzakirə edilir, qoyulmalıdır. Qanunlar olmalıdır ki, bu uşağın artıq gələcəkdə addım atarkən hətta yəni düşünməsinə biz təkan vermiş olaq ki, bu doğrudurmu və ya bu qəbul olunacaqmı? Mən bunu nə dərəcədə istəyirəm? Bəlkə mən bunu istəmirəm, ətraf cəmiyyət istəyir və mən onun üçün formalaşıram. Bu kimi sualların yanaşması üçün müəyyən bir belə deyim, sərhədlər yox, deməzdim sərhədlər, sadəcə müəyyən bir qanunlar olmalıdır ki, bu qanunlar da həmin uşaqla artıq müzakirə olunmalıdır. Əgər tələb edirsə, bir neçə dəfə müzakirə olunmalıdır. İkinci amil isə cəmiyyətin qınağı. Əgər uşaq hər hansısa bir fizioloji baxımdan sağlam deyilsə və ya hər hansısa qüsuru varsa, daim onların baxışı, onların qınağı, arxada danışılan söhbətlər, bu uşaq getdikdən sonra qulaq çəkmələr, baxmayaraq ki, bunu elə düşünürlər ki, həmən uşaq görmədi, amma o uşaq çox gözəl diqqət yetirir bu amillərə. Bu artıq onlarda travma yaradır. Cəmiyyətə qarşı aqresiya. Bu cəmiyyətə qarşı olan aqresiya əlbəttə öz güvənin aşağı düşməsi, artıq cəmiyyətdən təcrid olunması və bu zaman sağlam bir şəxsiyyətdən söhbət edə bilməz. Digər halı isə yeniyetmələrin öz həmyaşlarına, həmyaşlarına nə dərəcədə doğru seçim etdikləri, nə dərəcədə doğru insanların içində olduğunu əlbəttə bu sual işarəsi altındadır. Onlar doğru hesab edə bilərlər, amma bu kənardan baxıldıqda həqiqətən mi doğrudurmu? Bu artıq valideynlərin öhdəsinə düşüb və əlbəttə müəllimlərin məktəbdə çox vaxtlarını keçirdikləri üçün. Və bu zaman həmin uşaqların qınağı, həmin uşaqların istifadə etdiyi ifadələr, sözlər bu uşaqda müəyyən bir təsir, yəni uşağı müəyyən bir təsirə məruz qoyur ki, o da özünü dəyişkən, yəni o uşaqlara uyması üçün müəyyən bir dəyişkənliyi aparır. Bu mənfi də ola bilər, müsbət də ola bilər. Yəni bu kimi faktorlar uşaqda yeniyetmədə şəxsiyyətin formalaşmasına çox kəskin belə demir, öz
reaksiyasını bildirir.